Sumqayıt şəhərinin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən Azərsun Sənaye Parkında baş verən yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, görülən operativ və təxirəsalınmaz tədbirlər sayəsində baş verən yanğın aprelin 29-u saat 8:24-də söndürülüb. Hazırda ərazidə konstruksiyaların söküntüsü və müvafiq tədbirlər görülür. Hadisə nəticəsində xəsarət alan olmayıb. Fövqəladə Hallar Nazirliyinin və Baş Prokurorluğun müstəntiqlərindən ibarət yaradılan istintaq qrupu tərəfindən hadisənin baş vermə səbəbləri araşdırılır. Araşdırmanın nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcəyi bildirilib. Xatırladaq ki, ötən gün saat 17 radələrində Sumqayıt şəhərində yerləşən Azərsun Sənaye Parkında 3-cü dərəcəli yanğın hadisəsi baş verib. Alovun söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadaları və 2 helikopter cəlb olunub.